Son 100 ilin ən uzun müddətli ay tutulması baş verib. Bu təbiət hadisəsi Bakı vaxtı ilə saat 22:24-də başlayıb, saat 00:21-də maksimumda olub. Bu zaman ayın səthi qırmızı rəngə bürünüb. Buna görə də bu hadisəni qanlı ay adlandırırlar. Tam tutulma 02:19-da başa çatıb. Ayın səthi tam açılıb. Həmin saatlarda Mars yer qarşıdurması da baş verib. Yəni, Mars planeti bu müddətdə yerə daha çox yaxınlaşmış olub. Ay tutulması Azərbaycan ərazisində də müşahidə olunub. Bakıda parklarda insanlar prosesi maraqla izləyib. Ən çox izdiham isə dəniz kənarı Milli Park ərazisində quraşdırılmış teleskopların qarşısında yaşanıb. 21-ci veki, možda qədər, pervi raz... 21-ci əsrdə belə səviyyədə ay tutulması demək olar ki, ilk dəfə baş verir və bu maraqlı hadisəni izləmək üçün bütün astronomiya həvəskarları bura yığışıblar. Mən özümlə bura teleskop da gətirmişəm. Bu hadisəni həm özüm izləyəcəm, həm də başqalarına bu şəraiti yaradacam. Burada 4 teleskop quraşdırmışıq. Bu teleskoplar tamamilə fərqli texnologiyalara məxsusdur. Bugün ay tutulmasının, yəni günəşlə ayın arasında yer kürəsinin yerləşəcəyi və bu ay tutulmasının baş verəcəyini Facebookdan dostlarımdan öyrəndim. Onu yaxından müşahidə eləmək üçün buraya gəlmişəm. Teleskoplar da var. Teleskopdan artıq bir dəfə baxmışam. İndi hazır Marsa baxmaq istəyirəm. Birazdan inşallah baxarıq. Aya baxmaq üçün, təbii ki, çünki əvvəl ay tutulması olmuşdu səhv eləmirəmsə və digər ölkələrdən buna çox rahatlıqla baxırdılar. Amma Azərbaycanda heç belə bir şans olmamışdı. Mən bura gələndə heç inanmırdım ki, olacaq. Bir neçə teleskop quraşdırıldı burada. Səhv eləmirəmsə 3 teleskop. Biri digərlərinə nisbətən daha böyüydü və orada tam şəkildə ayı görə bildim. Şamaxı Astrofizika Rəsədxanasından bildirilib ki, bu hadisəyə ilin ay tutulması adı da verilib. Bu da onun daha uzun müddət ərzində müşahidə edilməsi ilə bağlıdır. Bu təbiət hadisəsi dünyanın bir çox ölkələrində izlənilib. Qeyd edək ki, bu ilin ilk ay tutulması yanvarın 31-də qeydə alınıb. Yer də ay kimi günəşdən əks tərəfə doğru kölgə salır. Ay yer orbitində hərəkət edərkən bəzən yerin kölgəsindən keçir. Bu proses ay tutulması adlanır. Vəfa Şəhlayı, Ülviyyə Sabirqızı, Leyla Qurbanova, Feruz Rəhimov, CBC.